təbələr var ya içəridə. Bax, şimdi təbələri görəcəksən. Bəbələr var içəridə. 52 yaşında bəbə var. Yerim ben. Bəbələri bak içəridə. Ay, salamun aleyküm, hamınız hoş gelmişsiniz. Sağ ol, sağ ol. Sağ ol, Allah sizə xeyir sağlasın. Bizim hələ oğlum da qoşulsun. Mənimlə prezentasiya bilir. Salam aleyküm, hoş gelmişsiniz. Necəsiz, nə var, nə yox? Aha, 20 sene bir sınav var. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Siz necəsiniz? Telefondan da var. Zəmələyəcəm ona. Yox. Sən gedərsən. Sağ ol. Çox sağ ol. Salam. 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 Duxi öldürür məni. Sənin duxi qovar parfum. Rembla. Thank you.